cəhənnəmə getmək üçün çox çalışmalısan. Zəhmət çəkib özü Allahın qucağından qopartmalısan. Mən dedim bir məclisdə, Allah bizi ağuşunda yaradıb. Biz qopuruq bəzən, zorla. O yenə buraxmır, qopuruq, çıxırıq əlindən, qaçırıq, o dalımızda gəlir 50 il. Qaçırıq, gedirik cəhənnəmə. Cəhənnəmin mənası budur. Yoxsa elə bir günaha, iki günaha adamı Allah cəhənnəmə aparmır. Ona görə cəhənnəmə gedənlər çox pis adamlardır. Gör nə qədər pisdir ki, Allah deyəcək, mən sənə hər vasitə ilə səni çağırdım, sən gəlmədin. Ələm əhəd iləykum ya bəni Adəm, əllə tə'buduş şeytan. Ananın fəryadına oxşayır bu söz Quranda. Mən oxuyanda Yasində bunu çox təsir eləyir mənə. Möminlərdən danışır, sonra keçir kafirlərə, deyir, vəmtəzül yevm əyyuhəl mücrimun. Ay günahkarlar, siz çəkilin bir kənara. Ondan sonra mehriban ana kimi danışır cəhənnəm əhli ilə. Ələm əhəd iləykum ya bəni Adəm, əllə tə'buduş şeytan, innəhu ləkum aduvvun mubin. Səninlə əhd bağlamadınmı ki, şeytana ibadət eləməyəsən? O sənin üçün açıq-aşkar düşməndir. Mən sənə hansı dillə deyərdim?